Təbibin sağlam həyat layihəsi davam edir. Layihə çərçivəsində növbəti aksiya Yasamal rayonu Məhəmməd Xiyabani küçəsində baş tutub. Tibbi aksiyada vətəndaşlara terapevtik, kardioloji, oftalmoloji, pediatrik, nevroloji, endokrinoloji, eyni zamanda laborator və digər tibbi xidmətlər göstərib. Layihənin daha əhatəli və keyfiyyətli icrası məqsədi ilə əraziyə 2 mobil klinika avtomobili, habelə baş verə biləcək təcili və təxirəsalınmaz halların qarşısının vaxtında alınması məqsədi ilə təcili tibbi yardım briqadası cəlb olunub. Sağlamlığı üçün ciddi təhdid olan xəstəliklərdən bugünə dək xəbəri olmayan vətəndaşlar dərhal təbibin tabeliyində fəaliyyət göstərən ixtisaslaşmış tibb müəssisələrinə yönləndirilib. Bir gün ərzində demək olar ki, səhər saatlarından axşam saatlarına qədər bu müayinələr davam edir və davamlı olaraq müxtəlif həyətlərdə, müxtəlif ünvanlarda Bakıda və Respublikanın digər rayonlarında da bu aksiyanın, bu layihənin keçirilməsi davamlı olaraq planlaşdırılıb.